Əziz qardaşım, Sayın Cumhurbaşqanı, hörmətli xanımlar və cənablar, ilk növbədə mənə göstərilən misafirpərvərliyə görə və dəvətə görə əziz qardaşım sizə minnətdaram. Qeyd etdiyiniz kimi Cumhurbaşqanı seçimlərdən sonra mənim ilk rəsmi ziyarətim qardaş ölkəyədir. Bu təbiidir, bu doğaldır. Bu bir gələnəkdir. Və biz bütün əcdadlarımızdan qalan gələnəklərə sadiqik. Və bugün Türkiyə-Azərbaycan birliyi təkcə bölgə üçün deyil, Avrasiya qitəsi üçün önəmli faktora çevrilib. Hər zaman Türkiyədə olarkən, Türkiyədə gedən geniş çaplı gəlişmə sürecini izləyirəm. Buna çox sevinirəm və bir daha görürəm ki, əziz qardaşımın səyləri nəticəsində qardaş ölkə yeni zirvələri fəth edir. Türkiyə bugün dünya çapında söz sahibidir. Təkcə bölgəmizdə deyil, dünya çapında Türkiyənin mövqeyindən bir çox məsələlər asılıdır. Və Türkiyə bölgəmizdə barışın, istiqrarın, sülhün və işbirliyinin qarantörüdür. Türkiyənin güclü sənaye potensialı, güclü iqtisadiyyatı, o cümlədən hərbi gücü hər bir Türk dünyasına mənsub olan insanı sevindirir və təbii ki, Azərbaycan sizin uğurlarınıza öz uğurları kimi sevinir. 2020-ci ilin Kasım ayında 2-ci Qarabağ savaşı başa çatanda Azərbaycan ərazi bütövlüyünün böyük hissəsini işğaldan azad etmişdir. Və bütün 44 gün ərzində Türkiyə bizim yanımızdaydı. Savaşın ilk saatlarında əziz qardaşımın çox net və açıq açıqlamaları bir çoxları üçün ciddi mesaj idi. Və bir çoxlarını bu işə müdaxilə etməsindən kənarda saxladı. Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır. Bu siyasi və mənəvi dəstək bizə yetərli oldu və 30 il ərzində barışçı yollarla çözə bilmədiyimiz tarixi məsələmizi biz savaş meydanında cəmi 44 gün ərzində çözdük. Azərbaycan xalqı bu qardaşlıq dəstəyini heç vaxt unutmayacaq. Və bugün söhbət əsnasında mən demişdim ki, ondan əvvəl də Türkiyə-Azərbaycan ilişkiləri, qardaşlıq ilişkiləri idi. Ancaq 2-ci Qarabağ savaşından sonra bizə göstərilən dəstək bu ilişkiləri yeni yüksək zirvəyə qaldırdı. Və bugün müttəfiqlik bəyannaməsini əsas götürərək biz bütün məsələlərdə bir yerdəyik, bir nöqtəyə vururuq. Biz öz gücümüzə güc qatırıq və təbii ki, Türk dünyasının birləşməsi, ortaq köklərə sahib olan xalqların bir arada olması hər bir Türk dövlətləri təşkilatının üzünü gücləndirəcək. Və bugün bu məsələ ilə bağlı da geniş müzakirə aparılmışdır. Şuşada keçiriləcək qeyri-rəsmi Türk dövlətləri təşkilatının qeyri-rəsmi zirvə görüşü Sayın Cumhurbaşqanı qeyd etdiyi kimi bu ilin Temmuz ayında keçiriləcəkdir. Eyni zamanda bu görüşdə gözləmçi statusunda olan Güney Kıbrıs Türk Cumhuriyyətinin Cumhurbaşqanı da mənim dəvətimlə iştirak edəcək və bu bizim ümumi işimizə, dayanışma işimizə, Türk xalqlarının birliyi işinə növbəti güclü təkan verəcək. Sayın Cumhurbaşqanı söylədi ki, bizim birgə həyata keçirdiyimiz projələr kifayət qədər çoxdur. Ulaşdırma, enerji projələri, onlar bizim sınırlarımızdan kənarda artıq önəmli rol oynayır. Enerji güvənliyi, ulaşdırma güvənliyi, bütün bunlar bugün dünya gündəliyinin
ön sıralarında olan konulardı. Ve ticaret dövriyemizin süratle artması, tabii ki ve rekord hatta çatması elbette ki bizi çok sevindirir. 7.5 milyar dolar, belki de 5-6 yıl biz bizim hiç yuxumuza gelebilmezdi ki ticaret dövresi bu derecede artacak. Ancak bu reallıktır. Vaktiyle biz müşterek hedefler koyduk ve indi bu hedeflere doğru gidirik. Geçen sene Azerbaycan'dan Türkiye 9 milyar metreküp doğal gaz ihraç edilmiştir. Elde edilmiş razılaşmalar esasında gazın həcminin artırılması nəzərdə tutulur. O cümlədən Türkiyə üzərindən Avropa qitəsinə gedən doğal qaz bir çox Avropa ölkələri üçün önəmli enerji güvənliyi məsələsidir. Ulaşdırma ilə da eyni mənzərənin şahidiyik. Bakı-Tbilisi-Qars dəmir yolu öz kapasitesini genişləndirərək 1 milyon tondan 5 milyon tona qədər çatacak kapasite bu ilin ortalarında tam istismara verilmelidir. İşbirliğimizin önemli istikameti hərbi sahada işbirliğidir. Bizim ordularımız bir yumruk anlamına gelip her sene en azı 10 hərbi tədbiqat hem Türkiye'de hem Azerbaycan'da geçirilir. Ve beləliklə bizim hərbi gücümüz daha da artır. İkinci Qarabağ Savaşı ve ondan sonra düz 5 ay evvel geçirdiğimiz antiterror əməliyyatı bir de onu gösterdi ki, Türkiye'nin ordu modeli Azerbaycan'da artık tam oturuşub. Ve Qarabağ'da geçirilmiş antiterror əməliyyatı ülkemizin egemenliğini tam təsdiqləmişdir. Artıq bölücü qüvvələrə, separatist qüvvələrinə Azərbaycan ərazisində yer yoxdur və bundan sonra heç vaxt olmayacaq. Bugün təbii ki, savunma sənayesi sahəsində yeni imkanlar açılıb, bu barədə də geniş müzakirələr aparıldı, ortak üretimlə əlaqədar konkret planlarımız var. Yəqin ki, bu planlar gerçəkləşdikdə insanlar da, kamuoyu da bundan xəbərdar olacaqdır. Və eğitimlə bağlı önəmli anlaşma bugün imzalanmışdır. Bu, gələcəyə yönəlmiş təşəbbüsdür. Çünki bizim gənc nəslimiz həm Türkiyədə, həm Azərbaycanda qardaşlıq, müttəfiqlik, ortaq dəyərlər prinsipləri əsasında tərbiyə almalıdır. Bizim milli mənəvi dəyərlərimizə sadiq olmalıdır. Yad təsirdən uzaq olmalıdır. Bilikli, savadlı, vətənpərvər insanlar olmalıdır. Və bugün Türkiyə-Azərbaycan Universitetinin yaradılması sadəcə olaraq eğitim məsələsi deyil. Bu, bizim birliyimizin növbəti simboludur. Və əminəm ki, yaxın gələcəkdə bu universitə nəinki Azərbaycanda, bölgədə ən aparıcı ali məktəblərindən birinə çevriləcəkdir. Bir daha əziz qardaşım, göstərdiyiniz qonaqpərvərliyə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Və fürsətdən istifadə edərək sizi yenidən Azərbaycana dəvət etmək istəyirəm. Sağ olun. Sağ olun.